Axşamınız xeyir. Axşamınız xeyir olsun, hörmətli xanımlar və cənablar. Planet Barnes Baku studiyasının istehsalı olan gülüş yığmasının 7-ci buraxılışına baxırsınız. Bugün oktyabrın 18-idir, əziz dostlar. Və biz bütün televiziya tamaşaçılarını ürəkdən bu əlamətdar bir günlə təbrik eləmək istəyirik. Əlbəttə ki, Alyaska günü münasibəti ilə. Bəli, Alyaska günü münasibəti ilə təbrik edirik. Soruşa bilərsiniz ki, Alyaska günü belə bir vacib gündür ki, belə bir vacib bayramdır ki, tamaşaçıları təbrik etmək olar. Bəs biz onları təbrik eləməsək, kim yazıq Alyaska cəmaatını təbrik edəcək? Yazılar şimalda yaşayırlar, bəli. Yer gəlmişkən, əgər Amerika Birləşmiş Ştatlarından danışırıqsa, daha bir əlamətdar günü qeyd edeyim. Bugün Amerikada şirinlik günü qeyd olunur. Bəli, şirinlik... Yox. Sən başa düşdüyün şirinlikdən söhbət getmir, ha. Sən başa düşdüyün şirinlik günü bizdə hər gün qeyd olunur. Amerikada isə keçirilən şirinlik bayramında hamı bir-birinə şirin şeylər hədiyə edir və sonra onları əlbəttə ki, yeyirlər. Amma bizim üçün əsl şirin bayram əlbəttə ki, bugündür. Oktyabrın 18-i Azərbaycanın müstəqillik günüdür. Ürəkdən hamınızı təbrik edirik. Bu günlə, əziz dostlar, hörmətli xanımlar və cənablar. Hörmətli xanımlar və cənablar, gülüş yığmamızın çıxışlarını, əlbəttə ki, klasik gülüş üzrə yumorla başlamaq istəyirik. Əsl gülüş ustaları, yəni söhbət, Planet Barnes Bakunun əvəz olunmaz aktyorlarından gedir və əlbəttə ki, Planet Barnes Baku ilə başlayacaq bugünkü gülüş yığmamızı. Beləliklə siz qışda qarla örtülü dağ xizək mərkəzi və yay aylarında sərin iqlimi ilə tanınan Rixos Quba Azərbaycan Otelinin baş sponsorluğu ilə gülüş yığmasının 7-ci buraxılışına baxırsınız. Assalamu aleykum. Aleykum assalam. Deyəbilir sizin otelin birinci mərtəbə neçə nömrə var? Əlbəttə deyərəm. Hər mərtəbəmizdə 22 nömrə var. Çox gözəl. Onda mən üç dənə. Baş üstə. Bu saat sizə 3 nömrə hazırlayaram. 3 nömrə nədir? Mənə 3 mərtəbə lazım. 3 mərtəbə. Yalla, yalla. Necədir? Xoşunuza gəlir? Xoşuma gəlməyinə gəlir. İntihası mənim sizə bir-iki dənə sualım var. Buyurun, verin suallarınızı. Bax, deyin görüm. Həqiqətənmi Rixos Otelinin qolf meydançasındakı ot dünya standartlarına cavab verir? Türklər demişkən, öylə mi? Əlbəttə, bizim otumuz dünyanın bütün standartlarına uyğundur. Onda ikinci sual. Bəs buranın otunu siz vaxtı-vaxtında suluyursunuzmu? Türklər demişkən, acaba? Bizim meydançalarda xüsusi aparatlar quraşdırılır. Onlar vaxtı gələndə meydançaları özü suluyur. Baxın... qeyd olundu. Və nəhayət deyin görüm buranın bu otunun hündürlüyü hər yerdə eynidir mi? Türklər demişən zaten. Əlbəttə, bizim mütəxəssislər buna çox ciddi nəzarət edirlər. Bütün meydançalarda otun hündürlüyü eynidir. Başqa sualınız var? Yox. Siz mənim bütün suallarıma cavab verdiniz. Türklər demişən
O zaman bekleyin. Aa! Yıldırım! Aa, o teladı ayga. Geç onlar bura. Bizim Jack reisimiz hoş gelip restoranımıza. Sizin Jack reisi sizi salamlayır. Merhaba kızım. Yaş. Toyğunuz halaldı. Elbette, bəli. Onda mənə bir porç toyuq soyutması. Sonra kalpasa, kalpasa halaldı. Bəli, bəli. Onda mənə bir porç kalpasa asartısı cürətdir. Ondan sonrasında nə gördüm burada? Hə, de hə. Quzu nətər halaldı? Şübhəsiz halaldı. İki şiş quzu qoydurtdur mənim üçün. Yağlısından olsun ha. Hə, yaxşı yadıma düşdü. Dana nətər, dana bastırması halaldı. Narahat olmayım. Rixus oteldə bütün yeməklər halaldı. Laf yaxşı. Bir şiş dana bastırması. Axı, siz nəyə görə bütün yeməklərin halal olduğunu soruşursunuz? Qızım, ağzında deyirsən ki, Jack reisi. Bizdə bütün həftəni haram yeyirik. Dedim, bugün bu xadnoyumdur. Dedim, həftədə heç olmasa bir gün halal yeyir. Gel. Halal mineralını da gətir. Müəllim, xoş gəlmisiniz. Bağışlayın, sizi qarşılaya bilmədim. Xoş gəlmisiniz bizim Rixus Atelinin idman zalına. Sağ olun. Hər şey burada sizə qurbandır. Sağ olun. Onu da sizə deyim ki, siz vəzifəyə keçəndən sonra mən bir məşqçi kimi bütün problemlərimi həll elədim. Yaxşı, çox danışma. Başlayaq. Başlayaq deyirsiniz, başlayaq da. Mənim sizə çətin olmaz ki. Çətin niyə olur? Sən onu biraz da artır. Müəllim, 50 bəs eləyər. 50? 50 bəs eləməz. Biraz da artır. 75 necə? 75 bəs eləyər. Valla 75 də azdır. Artır derim də. Bu. 100. Mənə belə gəlir ki, 100 kifayətdir. Ha? Bax, bu başqa məsələ. Aha, bir dəqiqə. Buyurun, mənim. 100 minə mən sənin məsələni həll edəyərəm. Çox sağ ol, mənim. Neçə vaxtdır ki, obyekt açmaq istəyirdim. İcazə ala bilmirdim. Çox sağ olun. Olur. Həmişə siz gələrsiniz. Sağ olun. Rixus Atelinə xoş gəlmisiniz. Həmişə siz gələsiniz. Necəsiniz? İşləriniz necə gedir? Şükür Allah, pis deyil. Bəlkə biraz istiliyi qaldırasam, yaxşıca tərbiyyəmək istəyirəm. Baş üstə bu deyil qaldıram. Neyse nə bir az deyil, biraz da qaldır. Dedim axı, tərbiyyəmək istəyirəm. Baş üstə biraz da qaldıram. Heç tərbəmirəm. Şamil bəlim, narahat olmuyum. Mən hindi hər şeyi həll edərəm. Salam Şamil bəlim. Mən bir idarəsindən gəlmişəm. Bax bu, sizin bizə son kvartalda göndərdiyiniz vergi bəyanlarındadır. Deməli, sizin bu kvartal... Ha ha ha!
necədir Şamil müəllim? Yaxşıca tərlətdilər sizi, hə? Oxay, buna deyərəm tərləmək. Əla, yaxşı fikirləşdim. Bunlar adamı elə tərlədərlər ki, heç saunaya ehtiyac olmaz. Əziz dostlar, gülüş yığmasının bu üzvü xəbərlərə hazırlaşanda öz işinə çox böyük məsuliyyətə yanaşır, ciddi hazırlaşır. Başqa cür ola da bilməz, çünki o ağır gülüşçüdür. Tamaşaçılar isə əksinə onun xəbərlərini eşidəndə ürəkdən gülürlər. Qarşılayın, arenaya ağır gülüşçümüz gəlir. Azər Məmmədzadə və Fotoşok xəbərlər. Xoş gördük, Tayyip. Xoş gördük, Azər. Əziz tamaşaçılar, Fotoşok xəbərlər artıq brenddir. Və unutmayın ki, həmin brend yalnız gülüş yığmasına məxsusdur. Fotoşok xəbərləri isə yalnız Azər Məmmədzadə təqdim edə bilər. Bakı şəhəri icra hakimiyyətinin qərarına görə bugündən şəhərdə olan heykəllər şəxsi gigiyenalarına özləri nəzarət edəcək. Sumqayıt şəhər sakini Məmmədov Təhmasib səhər yuxulu vəziyyətdə 4 yaşlı oğlunun əvəzinə itini bağçaya aparmışdı. Çox xəbər. Həsən Əliyev küçəsində asfalt örtüyünü yeniləyən briqada tələsik iş görərək Həsən Əliyev küçəsində kanalizasiya xəttini yeniləyən briqadanı asfalt altında qoyub. Bakı sakini Səmədov Əhməd ilin ən qayğıkeş ata nominasiyasının qalibi olub. Beynəlxalq xəbərlər. Manqolustan silahlı qüvvələrinin geniş miqyaslı təlimlərini seyr edən Rusiya və ABŞ generalları dördü də gülməkdən öldü. Mədəniyyət xəbərləri. Bugün əməkdaşlarımız tərəfindən bəstəkar və müğənni Üzeyrin səs yazma studiyası aşkar olunmuş. İdman xəbərləri. Dünən Şəhriyar Məmmədyarov Yeni Yasamal qəsəbəsinin ət bazarında işləyən qəssabla şahmat partiyası oynayıb. Birinci gedişdən sonra Şəhriyar mat qalır. Sağ olun, gələn görüşlərə dək. Azər Məmmədzadə xüsusi olaraq gülüş yığması üçün. Əziz dostlar, gülüş yığmamızın bu nümayəndəsi çıxış edəndə, öz çıxışlarına hazırlaşanda heç biz də ona yaxın düşə bilmirik. Çünki biz də onun çıxışlarını görəndə gülməkdən özümüzü saxlaya bilmirik və bütün işlərimiz dayanır. Bizdən fərqli olaraq, siz onu istədiyiniz qədər izləyə bilərsiniz. Qarşılayın, Fərdə, amin! Nə gözəl təqdim atıldı, həqiqətən. Mən də deyirəm, siz məniyə yaxınlaşmırsınız. İndi yaxınlaşa bilərəm. Bu qədər yaxşıdır. Ürəyin nə qədər istəyir. Sonra başqa qədər danışarlar lazımdır. Bizə bugün bu söhbətlər lazımdır. Mənə ümumiyyətlə lazımdır. Fərdə, bugünkü mövzumuz nədir? Bugünkü mövzumuz həmişə əlində olanlara şükür eləməyən elə insanlar var ki, ancaq kəsibçılığından gireylənir. Ümumiyyətlə, dərtli insanlar, onların bədbin insanlardan çalışacaqdan və kəsibçılığın nə qədər gözəl olduğunu sübut eləməyə çalışacaq. Sübut eləyir bunu. Fərda, amin. Ayaq üstü gülüşdə. Uğurlar. Təşəkkürlər.
giriş verdiğim kimi de çok insanlar var kasıpçılık. Niye böyle oldu? Niye biz kasıp olduk? Niye o? İnanırım ki bugünkü günkü Azerbaycanımız bu cür sürətlə inkişaf edir. İnşallah vaxt gələcək kasıp insan olmayacaq. Bak onda da həyatı olan marağımız öləcək. Çünkü kasıpsın, her şey maraqlıdır. Her şey. Mən özüm de elə varlı deyirəm, ona göre deyirəm. Mən təsəvvümə gətirəndə ki, mənim nə bilim 40 milyon, 50 milyon pulum olacaq. Doğrudan da həyat çox maraqsız olacaq. Təsəvvürünüzə gətirin. Bütün filmler niyə görə daha çox kütləni cəlb eləyir özünə? Pulun üzərinə qurulur filmler. Yəni 1 milyonun üzərinə qurulmuş bir film Abramoviçə maraq verə bilər mi? Yəni o açan kimi eşitən canı çöyür bunu. Bunlar da yeni illəri bunlar. Ama kasıba her şey var. Axırda görüm o pulu kime aparacak. Görüm o pulu kime kismet olacak. Yani səhər saat 9'da bu adam işlədi. Saat 4'de durup su içmeye. Yani öyle gözünüzü bir tane televizora bakır. Özellikle duranda da böyle bir şey var bizde. Durur, su içmeye gidir, gözünü açmıyor. Güya durmuyor. Durursan, geç su, iç kal, gel yat da. Öz özün Allah'dır. Hele tam ayılmamışım. Su içmeye gitsin, ne de yana ayılmamışım. Gel, suyunu içti, gördü, pul. Orada çamadanda bir paska gördü, gelip oturacak. kardeş dur git yat, 300 maaş alırsan 50'sini de keseceler sana. Yok yok yok, yok yok, ahıra kimi oturup hamsını izleyir. Doğrudan da maraqlıdır. Ve kreditle bağlı diyeceğim size. Çok adam böyle, eş bu kredit, eş. Andıra kalsın bu krediti. kardeş götürme. İçimen karışık, götürme. Bunu götürüp ödeyebilen adamsın ayrıplar. Götürürsen, minirsen, sürürsen, ne bileyim ki, yersen sen akrab şey, bu işte öyle bu kredi. İnanırım sizi ki, tesevvür edin. Bu günlerin maşallah her şey kreditlendi. Yani bizim bir dostumuz vardı, kredi götürdü Antalya'ya gitti. Öyle bir 7 günlük. 18 ay ödedi. Yani orada çektirdiği şekillerde axırda özünü tapa bilmirdi. O kadar söylemişti ki o torpağa. Hakikaten şekilden ruhu çıkmıştı onun. 18 ay ödedi. Ve bu kadar ki kredit var yani telefon her şeyi kreditle götürür. Ama təsəvvür edin ki adam koyup pul götürmek mümkün olsa her nesilde bu dəqiq o adam hazır. Yani var. O adam o adam özde toylarda çıxır üzə. Yani bütün toy məhv eləyir hamı da belki siz Allah ona göre özür istəyirik bu. Parazitdir de her nesildə bir dənədə bu da. O adam hazırdır. Nə qədər qoy banka pulu çıxar. Yani, nə qədər ziyan verirsə bir dəfəlik çıxar. Təsəvvür edin ki inanın ki elə adamlar onlar məsəl üçün kimsə var elə nadanlar. Tutalım bir aksaqqal aparırlar banka qoymağa. O prosesi göstərmək istəyirəm sizə. Hə gətirlər aksaqqal. Salam mənim nədir? Vallahi mənim biraz işlərim çoxdur. Aksaqqal da evdə dedim elə evdə elə belə bir kampaniyanda eşitdik. Gətdim kişini banka qoyaq. Allah, buyurun, sənətləşdirmə prosesi. Buyurun, aksaqqal, gəlin, yaxınlaşın. Neçəndir, il neçədir? 1904. Vay, 4, nə da? Burada belə qolda çıxıq, qırıqsa, yani, ən azından sabah yararlısan mı, yararlı deyilsən mi? Yoxladılar ora bura, çıxardın çöldə aksaqqalı şəkillərini çəkin ki, sənətləşdirmə. aksaqqal altdan, üstdən uzandı, salto, malto uzadı. Çəkdilər və onun kreditini yubatsan Allah eləməmiş. Bir də zəng gəlir ki, aksaqqalı qoyublar bankın qabağına, ayaqlarının da altında taxta. Qətiyyən eləmək olmaz belə şeylər. Və inanın ki, belə insanlar var. Mən ne görə aksaqqallara gətirdim? Əgər belə insanlar yoxdursa, bəs bu qocalar evi hardandır? Həqiqətən deyir o, yaşamaq yanmaqdır, yanasan gərək. Həyatın mənası yalnız ondadır. Şam əgər yanmırsa yaşamır demək, onun yaşamağı yanmağındadır. Yəni bu, hansı evə çıraq ola bilər, şam ola bilər, həmin o atasını ora qoyan adam. Bu adam olsa-olsa... Şam ola bilər hardasa. Ama hansı şam bilirsiniz? Qızdırma salmaq için şamlar var. Olsa-olsa maksimum ondan olar. Valideynlerimizin qədrini bilək inşallah. Fərda amin. Xüsusi olarak gülüş yığması için. Teşekkürler. Qışda qarla örtülü dağ xizək mərkəzi və yay aylarında sərin iqlimi ilə tanınan Riksız Quba Azərbaycan Otelinin baş sponsorluğu ilə gülüş yığması davam edir. Əziz dostlar, yığmamızın növbəti gülüşçüsü daha çox, belə deyək də, improvizasiyaya üstünlük verir. Açıq deyirəm sizə. Məhz bu səbəbdən biz indiyə kimi bilmirik onun bugünkü rubrikasında nədən söhbət gedəcək. Hansı zarafatlarla o sizi güldürəcək. Elə isə qarşılayın, sərbəst gülüş ustası Cabir İmanov.
Hoş gördük Cabir. Çok sağ ol Tahir. Aziz dostlar, aziz tamaşaçılar ve gayri azizler bileceksinizle göre çalışın, işle meşgul olun. İşverenliyle yok. Akşamınız xeyir olsun, hörmətli tamaşaçılar, yenə də xoş gördük sizi. Bugün mən sizə çox unikal bir əşyadan söhbət açacağım. Bildiyiniz kimi bu zamanlarda, yaşadığımız dövrdə evləri elə sıx-sıx tikirlər bir-birinə ki, hər şey görsənir. Pərdə olmayanda hətta qonşunun 32-ci dişini də görmək olur. Bunun üçün biz nə edirik? Əlbəttə ki, pərdə asırıq. Pərdələr müxtəlif olur, balaca, böyük, qısa, uzun. Və ona görə mən sizə bu pərdələrin faydası və zərəri haqqında söhbət açacağım. Beləliklə, birinci bizim məsləhətimiz budur ki, balaca pərdədən siz ictimai yerlərdə əl-üz dəsmalı kimi belə istifadə edə bilərsiniz. Əgər pərdə çox böyüdürsə, əlbəttə ki, ayaqlarınızı da qurulaya bilərsiniz. Ondan sonra keçək lap balaca pərdələrə, məsəl üçün, sizin tanıdığınız çox pis insanlar var. Əgər siz onlara pislik eləmək istəyirsinizsə, 3 dənə bu pərdədən alın, o da heç nədən şübhələnməyərək bunların asır öz maşınına, yan və arxa şüşəsinə, bunu da yol polisi görüb, saxlayır onu, onu qəşəkçənə 150 manat nallayır. Keçək növbəti məsləhətimizə. Növbəti məsləhətimiz kişilər üçündür. Əgər sizi arvadınız başqa qadınla tutubsa, təbii ki, sizin bəxtiniz bu işlə gətirməyibdir. Pərdə sizin üçün ən gözəl əşyadır və arvad sizi təbii ki, evə buraxmır. Siz bu pərdədən həyətdə qəşəng belə palatka düzəldə bilərsiniz. Bir neçə dənə belə pərdə alsaz, palatka toyu da keçirtmək olar. Pərdə sizə digər anlarda da lazım ola bilər. Əlbəttə ki, bir kişi kimi siz stadiona futbol baxmağa gedirsiniz və orada bizimkilərin o biyabırçı oyununu görməmək üçün pərdə ən gözəl vasitədir. Çünki bu biyabırçılığı görməmək üçün yalnız pərdə sizin sifətinizi bağlaya bilər. Vay, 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 vay. Keçək növbəti məsləhətimizə. Pərdə bizim bu bəzi qudurmuş və tərbiyyəsiz gənclərimizə də lazımdır. Bildiyimiz kimi onlar çox hallarda böyüklərin yanında araq içib siqaret çəkirlər. Və bunun üçün nə eləmək lazımdır? Böyüklərin arasında pərdə saxlamaq lazımdır. Pərdə bəşəriyyətin çox güclü bir icadıdır, mən sizə deyim. Bilirsiniz nəyə görə? Çünki onun arxasında istənilən vaxt gizlənmək olar. Soruşursunuz kimdən? Tutalım, məşuqənin ərindən, çağırılmamış qonaqlardan, qaynatadan, qaynanadan. Amma bu halda sizə xüsusi bir pərdə lazımdır. Bax, bundan. Siz soruşacaqsınız ki, mən bu əşyaları bura niyə düzmüşəm? Çünki qaynata ilə qaynana, obrislərdən fərqli olaraq, gələndə uzun müddətli gəlirlər. Ona görə qabaqcadan bu produktları bura yığmaq məsləhətdir. Keçirik növbəti biz məsləhətimizə. Siz bilirsiniz ki, pərdən arxasında kimdən istəsən gizlənmək olar. Bir adamdan başqa. Kimdir bu? Vergi müfəttişi. Çünki o sizi nəinki pərdənin arxasında, yerin altından da tapa bilər. Və nəhayət, pərdəni süfrə kimi də istifadə eləmək olar. Əlbəttə ki, bizim gözəl apşironumuzun çimərliklərində. Gəlmişik hamımız çimərliyə. Qəşənç bu pərdəni düzürük. Ara qumun üstünə. Bu nemətlərdən düzürük bura. Bəli, ax.
Otururuq qəşəkçənə, çimirik, yeyirik, içirik, çimirik, təzdən yeyib içirik, sonra prosta yeyib içirik, təzdən yeyib içirik, axırda nə edirik? Bunların hamısını tulluyuruq qumun üstünə. Zirzibili atxotları pərdəmizi qəşəng çırpırıq, pükürük və aparırıq hara? Evimizə. Çünki bu bizə lazımdır. Buradan bir məntiq çıxartmaq olar, əziz dostlar. Pərdənin çoxlu faydaları var. Amma pərdə bizim ekologiyamızın bir nömrəli düşmanıdır. Cəbir İmanov xüsusilə gülüş yığması üçün. Qışda qarla örtülü dağ xizək mərkəzi və yay aylarında sərin iqlimi ilə tanınan Riksız Quba Azərbaycan Otelinin baş sponsorluğu ilə gülüş yığmasına baxırsınız. Əziz dostlar, məşhur fransız aktoru dahi Louis de Funès yadıma düşdü. Çünki o da gülüş üzrə yüngül çəkidə çıxış edirdi. Kim bilir, bəlkə gələcəkdə yığmamızın bu üzvü də Louis de Funès kimi məşhur oldu. Axı, o da yüngül çəkidə çıxış edir. Qarşılayın, söz pəhlivanı Səməndər Rzayev. Xoş gəlmişsən, səfa gətirmişsən. Necəsən, nə var, nə yox, xanış gələk? Şükür, yaxşıyam, amma əli boş gəlmişəm bugün, səhv azad gətirməmişəm. Güya, o birisi gönlər əli dolu gəlirdi, nə? Bundan sonra inşallah əli dolu gələcəm. Baxarıq, baxarıq. Səməndər, hələli isə danış görək, bugünkü söhbətimiz nədən olacaq? Tabi, məm, keçən verilişdə mən qadınlardan danışdım, xanımlardan danışdım. Yaxşı adımdadır. Sıxışdırdı var mənə xanımlarınız. Ona görə bugünkü verilişdə mən bir balaca kişilər haqqında danışmaq istəyirəm. Aha, deməli ayrı seçkili eləmək. Ayrı seçkili olmasın, hələ özünü bu monologlarda tapsın, özünə gülsün, özünü... Ayx! Günəş olsa olar. Azərbaycan... Azərbaycan dilində yeni bir söz. Qarşılayın, ayrı seçkili etməyən. Səməndər Rzayev. Ötən verilişdə xanımlardan danışdığıma görə istəməm heç kimi xətinə eləmək, bugün mən kişilərdən danışmaq istəyirəm. Kişilərdə də Çox hərdən belə mənasız hərəkətlər olur, məntiqsiz, ki, belə gəlin ki, maraqlı da ölür bu kişilərin hərəkətləri. Və sən bir balaca o barədə danışın. Biz kişilər futbol xəstəsiyik. Yəni, biz futbolsuz yaşaya bilmərik. Amma Azərbaycanda futbol xəstəliyi lap uzağa gedib. Mənə çatmır, birisiz hansı insanlar, hansı ki, Barcelona-ya azərkeşli eləyir bir hissəsi və yaxud da bir hissəsi Real Madrid klubuna azərkeşli eləyir. Bunların arasında olan söhbət çox gülməlidir. Təsəbbü eləyirsiniz, Barcelona-nın azərkeşi gəlir bir yalan azərkeşinə, deyir ki, gördün ha, bizimkilər dünənləmsi necə uddular. Ha, Kürdəmir açanla Katalonya olub, mənə bir dənə başa salındı onunla, bizimkilər. Bizimkilər biziz kimdir? Qarabağdır, Neftçidir, Xəzər Lənkərandır. Bax, bunlar bizimkilərdir. Kişilər qeyri-adi bir hərəkəti var, onu hər adam görməyib. Küçədə qız keçir, üzbəyüz. Gedir də küçə ilə kişi gedir, üzbəyüz xanım gəlir. Xanım başını sağa başağı düz gedir. Baxma heç yana. Kişi də eyni cür. Başını sağa başağı gedir. Gedir, gedir, gedir. O moment var, ikisi də bir-birin yanına keçəndən sonra kişinin elədiyi hərəkət. Mən bunu düşmürəm. Yəni, belə baxarsansa gələndə üzbəyüz xanımın gözünə bax, üzünə bax. Maşınla olan kişilər, qadınlarla tanış olmaq küçədə bir bağlıca çətindir. Yəni ki, maşın olan rahat tanış olur qadınlarla. Yəni, eyni, axşam gəlir maşını çaxlayır, yıxam, görəm, tək deyəməz, deyirəm, bəlkə mən sizi özüm aparım. Buradan bütün
o maşınla xanımları otuzduranlara məsləhət görürəm ki, xanımı otuzdurmamışdan əvvəl maşına. Soruşun xanım harada yaşayır. Soram yeni günəşlikdən qayıdacaqsınız. Ey, yeni yasamala. Özümüzü söyə-söyə. Yəni belə problem məncə kişilərə lazım deyil. Biz kişilər uşaqlıqdan, yəni o balaca oğlan vaxtımızdan xoşlayırıq xanımların şəkillərinə baxmağa. Jurnallarda, şəkillərdə və s. İndiki kişilər mənə çatmır. Kişilər xanımlardan çox şəkil çəkdirirlər. Nə bilim, əmrah-əmrah baxışlarla şəkil çəkən kişilər. Dənizdə qaqaşlar belə şəkil çəkir. Yəni, mən də şəkil çəkirəm, söhbəti yox. Amma səhnədə olanda və yaxud da gülməli şəkil eləyirəm. Bu kişilərin bu mənasız o belə baxışlarla olan şəkilləri mənə çatmır. Bu, məncə kişilərə uyğun olan bir şey deyil. Yəqin ki, mənə hamı razılaşar. Kişili var ki, evdə qadına deyir ki, kişi mənəm evdə yoxsa sən, bunu elə, onu elə, mən kişiyəm, mən dediyim olacaq, mən kişiyəm, mən deyirəmsə belə olmalıdır. Həmən kişiləri görmüşəm ki, qapı döyüləndə, deyib, avad, ay, get bax, gör, kimdir? Mən yoxam. İşıq bulur, yox, yox, mən bir şey yoxam. Bir yaxdan deyib, mən belə, mən belə. Qadınlarda necədir? Hasantdır. Yəni, qız gəlib öz mamasına deyə bilər ki, mama, biz, mən bir dənə oğlanı istəyirəm, prosto münasibət bir balaca və ana ona məsləhət görə bilər. Nəsə ki, bunu qızım belə eləmə, bunu belə. Biz kişilər, biz oğlanlar gəlib atamızla bu informasiyanı bölüşə bilmərik. Siz niyə? İndi mən sizə baş salım. Şəkili götürsən, gəlsən papanın yanına, desək ki, papa, tanış ol, mənim istədiyim qızdır, bax gör necədir. Ata baxır belə deyil. Yox, oğlum, sən niyə deyil? Niyə? Mən niydi? Sonda isə demək istəyirəm, kişilər, gəlin hal-hazırda neyiniriksə, nə danışırıqsa, necə eləyiriksə, hamısını kişi kimi eləyir. Çünki biz Azərbaycanlı kişiləriyik. Sizin qarşımızda çıxış elədi əsil Azərbaycanlı Səməndər Zayev, xüsusi olaraq gülüş yığması üçün. Əziz tamaşaçılar, verilişin əvvəlində mənə gülməli fəndlər göstərdilər, daha dəqiq desəm video fəndlər. Siz də bu fəndlərə baxanda mənim niyə belə güldüyümü gözəl başa düşəcəksiniz. İnanın, indiyə kimi özümü gülməkdən saxlaya bilmirəm. Arenaya gülüş yığmasının baş şərkisi Ələkbər Əliyev dəvət olunur. Video fəndlər. Xoş gəlmişsən, Ələkbər. Xoş gəlmişsən, Ələkbər. Danış, tamaşaçılar da başa düşsün, niyə gülürəm. Yoxsa elə bilərlər ki, nəsə, bugün mənə olub. Yox, yox, əziz tamaşaçılar, siz də eyni tarih kimi güləcəksiniz bugün. Çünki bugünkü süjətlərimizdə toy haqqında çox gözəl bir videomuz var. Çox maraqlı idi. Bakıya yağan yağış haqqında kiçik bir videomuz var. Ondan sonra kənd həyatından danışacaq bir az və... Və, Tahir, sənə bir sualım var. Yəni, sual deyəndə ki, çoxları bilmir ki, Tahir boksla məşğuldur. Tahir, sənə sualım, yəni boksla bağlıdır sənə olan sualım. Boks ciddi idman növüdür. Əlbəttə ki. Mən belə düşünürəm ki, boks bir nömrəli idman növüdür. Gəl, onda belə eləyək. Gəl, mənim göstərdiyim süjətə baxaq və boksa yumor prizmasından bir az baxıb güləyik. Baxaq. Video fəndlər Ələkbər Əliyevin təqdimatında. Uğurlar. Hər bir elin öz toy adəti var. Növbəti videodakı toyda qonağın birisi gəlinə yaxınlaşıb başına şabaş qoyur və xoşbaxt olsun deyir. O biri qonaq isə öz fikirlərini başqa yolda çatdırmaq istəyir. Ha ha ha!
Gördüyünüz kimi toyda gəlinə də kül başıva deyənlər də olur. Keçək növbəti mövzuya. Hamı boksu ciddi idman növü kimi qəbul edir. Amma boksda da qeyri-ciddi idmançılarla rastlaşmaq olur. Diqqət ekrana. Təəssüflər olsun ki, Bakıya güclü yağış yağandan sonra əməlli başda hər yeri su basır. Bütün küçələr dönür çaya və bu çayları aşmaq üçün hamı bir yol axtarır. Mən də sizə bir yolu göstərmək istəyirəm. Diqqətlə ekrana baxın. Hərdən bir hamımızın başına eyni fikir gəlir. Deyirik ki, əşi, bezmişik bu şəhərdən, hər şeyi ataq, çıxaq gedək kəndə rahat yaşayaq. Amma onu da demək istəyirəm ki, kənddə hər şey siz fikirləşdiyiniz kimi rahat deyir, ha? Bir də işə. Uy! Vaxtı, sinora! Bir də işə. Bildiyiniz kimi, müğənnilərin arasında bəzilər var ki, heyvanlara konsert verir. Amma çoxları bilmir ki, heyvanların arasında da elə bir heyvanlar var ki, insanlara əsl konsert verir. Diqqət ekrana. Videoda gördüklərinizi evdə xahiş edirəm, təkrar etməyin. Ələkbər Əliyev xüsusən gülü çıxması üçün. Əziz dostlar, bu gülü çıxmasına görə siz təkcə bizə yox, bizim sponsora da minnətdar olmalısınız. Arenaya gülü çıxmasının baş sponsoru, qışda qarla örtülü dağ xizək mərkəzi və yay aylarında sərin iqlimi ilə tanınan Riksız Quba Azərbaycan otelinin nümayəndəsi dəvət olunur. Xoş gəlməsiniz, Taley. Çox sağ olun, Tahir müəllim. Necəsiz? Çox sağ olun, siz necəsiz? Biz... Çox yaxşıyıq. Təkə, yaxşı olun. Əminəm ki, sizin də işləriniz yaxşıdır. Bəli. Bu haqda daha ətraflı Taley qardaşımızın monologunda. Buyurun, işləyiniz. Bəli, mən də Riksız Quba Azərbaycan oteli adından salamlayıram və verilişinə uğurlar arz olayam. Bu günləri mən Riksız Quba Azərbaycanda fəaliyyət göstərən növbəti bir xidmət haqqında sizə məlumat vermək istəyirəm. Bu bizim konferansiyalar haqqında olacaq. Və bizim Riksız Quba Azərbaycanda hal-hazırda fəaliyyət göstərən 3 konferans zalımız var. Bunlar Kür, Araz və Xəzər. Adı çəkdiyim konferans zalları arasında ən böyük Xəzər konferans zalıdır. Burada bizim otelimizə təşrif buyuran qonaqlar müxtəlif tədbirlər keçirdə bilərlər. Bu üstünlük bizim verilir biznes iş adamlarına. Onlar da iş adamlarımız da burada müxtəlif tip konferanslarını keçirdə bilərlər. Və Xəzər konferans zalından, Xəzər zalından, yəni kişiliyinə görə az da olsa kiçik olan Kür və Araz zallarımız var. Burada da qonaqlarımız və Azərbaycan sakinləri, nəinki Azərbaycan sakinləri, hətta Azərbaycana təşrif buyuran qonaqlarımız da burada gəlib öz tədbirlərini və yaxud da iş adamları da öz biznes konferanslarını keçirdə bilərlər. Çox gözəl. Bu zalların belə deyək, ən böyüyü siz dediniz ki, Xəzər zalı. Xəzər zalıdır. Neçə nəfər yerləşə bilər orada? Təxminən 800 min nəfər. Min nəfər? Bəli. 1100 nəfər yerləşdirə bilərik. Çalışarıq. Çalışarıq. Yerləşdirə bilərsinizsə, onda Planet Barnes Baku KVN teatrı düşünürəm ki, Qubada ilk konsertləri ilə çıxış edə bilər. İnşallah. Və düşünürəm ki, Riksız Quba Azərbaycan oteli bizə bu işdə həmişə olduğu kimi
dəstək olacaq. Təbii ki, borcumuzdur. Təşəkkürümüzü bildirək bizim baş sponsorun nümayəndəsinə, əziz dostlar. Gülüş yığmasının uğurlu çıxışları bir daha onu sübut edir ki, bizim zəngin tariximiz olub. Belə zəngin tarixi musiqi nömrələrindən bir neçəsini sizə nümayiş etdirmək istəyirik. Tamaşaçıların çox saylı xaişi ilə musiqi nömrələr və parodiyalar gəlir. Gülüş yığmasının musiqili hit paradını qarşılayın, əziz tamaşaçılar. Yaşamaq istəyirdi Çünki namik manxetindən deyildi Olsa də zəmeyxanası idi Vobşin kasıb oğlan deyildi Kstati, no O qara çuxurda yaşamaq istəyirdi Palatka toyların dəlisi idi Meyxanaları sinədən deyirdi Manxetini çünki hərrəmirdi Ay günün Qara çuxur nə Olar ki, bura mərkəz deyil Zato buranın bozbaşı əsl dadı verir Bu ümidi ilə ay gün ora köçmək istəyirdi Namikin yanını marşutkaya artıq minirdi Fikirləşdi litir litir su vedrədə daşı Gündüz yanır, gecə kəsilir buranın ışığı 33 nömrəli marşut içərdən vurur isti Ay gün gəlmir, Namik özü gəlir Qara çuxur, prəsti O mərkəzdə yaşamaq istəyirdi Tarqovu da risovqalar edirdi Mornu oğlana birdən çevrildi Amma hərdən prabor qoyur kstatino O könül Kərimovanı istəmirdi Çünki əməkdar artisti istəyirdi İndi gözünü demi Murad tikifdi Narat olma başına dönüm bilmir manxetin hardadır Naumiyyəqin Uzaq şimalda yaşayanlara gülüş yığmasına baxmağı məsləhət görmürük. Çünki onlar şaxtada ağızlarını açıb doyunca gülsələr, ağciyərlərinə mütləq soyuq dəyəcək. Əziz dostlar, qışda qarla örtülü dağ xizək mərkəzi və yay aylarında sərin iqlimi ilə tanınan Rixos Quba Azərbaycan otelinin baş sponsorluğu ilə gülüş yığması davam edir. Vətəndaş, durun buradan. Bura ictimai yerdir. Rixos Otelin parkında belə vəziyyətdə uzanmaq olmaz. Durun. Nə? Nə eşitmirsən? Dur buradan. Cəmaat var, arvad uşaq var. Rixos Otelində istirahətə gəliblər. Dur buradan, tez. Əvət, sənə.
Vətəndaş, bir dəqiqə olar sizi. Çox xahiş edirəm, bu avaraya başa salın ki, burada uzanmaq olmaz. Başa düşmədim, özünüz niyə başa salmırsınız? Mənə olmaz, mən iş başındayım. Xahiş edirəm, oyla danışın ki, buradan geçsin. Yaxşı, çalışarım başa salın. Pirajki neçədir? 50 qəpik. İstidir? Əlbəttə istidir. Onda bir dənə kartofla, bir dənə də kələmlə. Bu kartofla. Bu da kələmlə. Pirajki, isti pirajki. Yavaş ol. Ay bala, yavaş ol, vurma maşını. Sən biraz bu tərəfə gəl. Sən biraz... Riks Satelə xoş gəlmişsiniz. Eşidirəm sizi. Mən biraz maşın sürmək istəyirəm. Buyurun xanım, bu maşın necədir? Yox, bu maşın xoşuma gəlmir. Xoşunuza gəlmir. Bəs bu maşın necədir? Yox, bu maşın da xoşuma gəlmir. Bəs o maşın o qeyri-adi maşındır. Pis deyil, amma bu da xoşuma gəlmir. Bir dəqiqə, xanım, zəhmət olmasa bura gəlin. Hə, necədir? Belə maşını idarə edə bilərsiniz? Ay, mama, hə, bax, bu maşını sürərəm. Buyurun. Səbinədir. Bəs sizin neçə yaşınız var? Çox gözəl. Bəs siz hardansınız? Bayıl, çox gözəl. Bəs siz harda işləyirsiniz? Əziz dostlar, əziz dostlar, hörmətli xanımlar və cənablar, mənə inana bilərsiniz, hələ indiyə kimi onunla heç bir ulduz söz güləşdirməyi bacarmayıb. Görək, bugün necə alınacaq? Qarşılayın, arenaya söz güləşdirən Elməddin Cəfərov çıxır. Nəsə yubandın orada. Bugünkü qonağım əslində bizə efirdən dərs keçirdi. Həqiqətən o xanımın danışığı çox belə savadlı danışır və elə baxanda elə bilirsən sənə dərs keçir. Bu söz onu çox deyildi. Nə idisə axırı məktəb açdı. Mən başa düşməm, bu müəllimədir yoxsa müğənnidir? Müəllimədir, müğənnidir. Hər ikisi? Hə, artıq hə. Çox maraqlıdır. Kimdir görəsən bu gözəl insan? Gözəl dostumuz, yaxın dostumuz. Tünzalə xanım Ağayevadır.
Zəhra xanım, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Yəni bizim, yəni mənim rubrikamın adı söz güləşdirməkdir. Söz güləşdirməklə aranız necədir? Vallahi evdə deyirlər ki, yaman söz güləşdirənsən. Evdə deyirlər, mən atam mənə deyir onu. Görək indi. Onda bugünkü söhbətimiz keyfiyyətli olacaq. Bu 4 nəfərlə söz güləşdirə biləcəksiniz? Vallahi bəlkə mən məni nokaut elədiniz. Hə. Olmadı. 4 nəfər yox, 3 nəfər. Biri susur, danışmır. Sadəcə imkan vermirlər. Mən burada ağır artilleriya kimi 30 durublar. Əmlətdin də kürəyini döndərib söhbət edir. İmkan vermirəm. Siz güc deyəcəksiniz. Deyəcəm vallahi. Axı da deyəcəm. Deməli, üçüncü Zəhra xanım, sizin haqqınızda bir çox məlumatları internetdən toplamışam. Onlar sən canım, o yalan məlumatlar olmasın. Yaxşı, onda sağlıqla qalan bugünkü verilişimizin qonağı. Çünki internetdə hər şey var, deyilmi? Yox, yox, təbii, yox. Hər şey var, mən nə bilim. Məsəl üçün, Tünzariba görsəm, mən imkan vermirəm sənə danış. Məsəl üçün, Tünzariba şal taxanda, yaylıq taxanda deyirlər ki, o niyə yaylıq taxır? Çünki qulaqlarını operasiya eləyib, elə deyə yazırdı. Ha, belə bir şayə olur. Çünki qulaqları yoxdur. Qulaqları yetəkdir, operasiya eləyib gödəldib. Burada tikişləri var, onu göstərməmək üçün şal taxır. Nəhayət Tünzariba qulaqlarını yapışdırdı və yaylıq açdı. O deməkdir ki, bizim... O deməkdir ki, bizim cəmatın fantaziyası çox yüksək səviyyədədir. Sən yəqin ki, qulaqlarını dartmırsan belə. Qorxursan ki, düşər o plazma. Muhammed Kleyni. Muhammed kimdir? Muhammed. Onun içində N hərfi qoyanda olur an, xoş bir an. Bəli, biz söhbətimizi bitirdik, sən başlaya bilərsin. Okey. Deməli, düz bitirgiliş. Mane olmur ki, burada. Biləsən, oraya gəl, çıxayım, yox, sağ olaşa bilir, çıxa bilirsinizsə, yola salaq söhbət eləyəm. Yox, siz əlmə deyim, okey nə deməkdir? Okey, yəni, haradasa, haralsan, qardaş elə başqa söhbəyəm. Okey. Hansı zonadansa. Okey. Alışa bilmədim belə mikrofonlara, bir türlü alışamıram. Başlayaq, Tünzara xanım. Niyə mən tikilmiş qulaqlara alışa bilirəm? Yox, mən alışam. Eşitdiklərimdən, bildiklərimdən, oxuduqlarımdan deyəcəm. Mən bir ara eşitdim ki, bəs Tünzailə xanım dünya şov biznesində qatılmaq istəyir. Eşitdim bunu. Sonra eşitdim ki, sizin hansısa mahnınız dəyəsən qəhərin içində boğulur. O mahnı dünyanın 10 ən yaxşı mahnısından biri seçib, Kid Baratda. Sonra eşitdim ki, siz... Olur belə şey? Yox, bir dəqiqə, onların hamısı sonda. 110 min manat bankdan kredita pul götürüb, gedib Hollywood rejissoruna klip çəkdirmək istəyirsiniz. Sonra mən təbii ki, bunların hamısını araşdırdım, ən yaxşı mahnı da yalan söhbət imiş. Onun ən yaxşı mahnı Azərbaycanın içində ola bilər, amma... Sonra şov biznesi, dünya şov biznesində qatılmağınız da, sonra Hollywood rejissoru, bir dənə dedilər, hə, bankdan 110 min kredit götürübdür. Ən ağ yalan, ən ağ yalan, yox, götürməmişəm. Niyə məhz 110 min? Bunu düz rəqəm eləsinlər də. Mən deyim də, 100 min misal üçün. Ya 100, ya 150. 150, belə olur. O nəyə yarayacaq? Sən inanırsan axı, 111 min zat, o rəqəmlər... 10 mini verir klipə, 100 mini də getdi, yəni. Heç bir saat yaxşı klip heç 10 mində deyil, biraz daha yuxarıdır, təəssüf. Amma deyim ki, Tünzailə xanım, çox vaxt Azərbaycanda olmursunuz. Türkiyədə, xarici ölkələrdə, Hollandiyada, Macaristanda, bəlkə də 2-3 dəfə xarici pasport dəyişmişsiniz sağ əlinizdə başında. Olub ki, bizim Moskvada bir yerdə konsertimiz də olub. Tünzailə xanımdan, bəli. Biz humor tərəfindən, amma konsert tərəfindən əsas təqdimat edirik. Yox, siz oxuyurdunuz, Tünzailə xanım aparıcı idi. Başa düşdüm də mən onu. Nəsə, çirdiyi deyə xoşuma gəldi, eləmək olar eləmək. O necə də dəqiq düzgün qeyd elədi. Tarif necə də dəqiqdir. Yəni, bax, bu konsertlər var, maşallah var. Bəs yeni mahnılar, hətta bu konsertlərdən belə, bu səfərlərdən zaddan sonra eşitdim, biznes qurmuşsunuz, nəsə, məktəb. Səfərlərdən zaddan, bax, mən bizim Azərbaycanlarımızda başa düşəmirəm, bu səfərlərdən bəzdən. Səfərlərin hamısından sonra belə zaddan. Çünki heç cürə cümlə düzgün, söz düzgün qurulmur, yəni. Hə, yəni, səfərlərdən sonra bu dünya biznesini, şov biznesini deyə bilmərəm, biznesini gördünüz və məktəb, özəl bir məktəb. Özəl məktəb deyilir, uşaq hazırlıq kursları. Mental arifmetika, Minar adlı Türkiyədən haqlarını almışam. Xeyirli olsun. Sağ olun. Artıq 2 ildir biz fəaliyyətdəyik. Maraqlı, gəlin, uşaqlarınızı gətirə bilərsiniz.
Müsahibələrinizin birində eşitdim ki, demişsiniz ki, bəzən bu şov biznesində biraz köhnə müsahibənizdir, amma yəni sizin sözünüzdə o qədər ikiyüzlülük... De gəlsin meyxanası. Hə, o qədər ikiyüzlülük görürəm, o qədər deyək ki, yalancılıq, sunilik, belə şeylər görürəm. Bəzən çıxıb getmək istəyirəm, Tovuza getmək istəyirəm. Da gəldiyim yerə bu suniliyi görəndə o təbiilik üçün Tovuza getmək. Belə bir şey demişsiniz. Bezdiyim anlar, ha demişəm, amma... Alkışlar yazsın, saat 6-nın avtobusunda. Saat 6-da avtobus çıxır, Tünzara xanım maşında. Elmət, mənim axı proyektlərim var, imkan ver, qoy olar eləyim, sonra qaydım da. Mən onu qoyaram, imkan verirəm, Tünzara xanım istəyir, yəndi qazır. Alkışlarla Tünzara xanımı Tovuza yola sağlayın bu verir. Biz imkan verərək mi Tünzara xanım Tovuza avtobusla geçsin? Ay, sağ ol. Maşınla geçsin. Deməli, hər iki tərəf mən göndərmək istəyir. Neynəmiş amma bala sizə? Bilənsin. İmkan verin, qoy 5-1. Əslində, bu yumoristik bir verilişdir. Hə, yox. Bilmir də. Eşdirsən Azər, bu yumoristik verilişdir. Azərə bir çay gəlir. Azər elə bir elmi praktiki konferansa gəlir. Deməli, biz bir aforizm kitabından çox yararlanırıq, çox dəyərlidir. İnşallah sizə də məsələ görürəm. Sənin mi yazdığın aforizmdir? Yox, mən yazsaydım dəyərlənirəm. Amma məndə də var, dəyərəm bir üçün. Sən öz kitabımı mənə sırayırsan? Yox, öz kitabım deyil. Amma düz deyirsən, müəyyən məndə o kitabda sırayırım. Kitabın müəllifi, bəlkə eşitmişsiniz, Tahir İmanov. Onun kitabından... Ooo, o dəqiqə qiymət qalqdı aforizmi. Və... Ondan bir aforizm. Gözəl aforizmləri var Tahirin. Tanıyırsınız siz onu? Çox gözəl tanıyıram. İmkanınız olsa mən də tanışırım. Əmi oğlumdur. Bu Tahir qardaşımdır. O Tahir əmi oğlumdur. O qardaşımdır. Düşünürəm ki, elə bir aforizm oxumaq lazımdır ki, bugünkü günə, yəni ki, oktyabrın 18-nə bir təsadüf etsin və məntiqə uyğun gəlsin. Diqqətlə qulaqsın, əziz tamaşaçılar. Tahir İmanov yazıb ki, vətənini sevməyən, anasını sevməyən insana bənziyir.
Əziz dostlar, hörmətli tamaşaçılar, unutmayın. Hər şənbə axşamı siz qışda qarla örtülü dağ xizək mərkəzi və yay aylarında sərin iqlimi ilə tanınan Rixus Quba Azərbaycan otelinin baş sponsorluğu ilə gülüş yığmasına baxırsınız. Bu ölkədə bu yığmanın rəqibi yoxdur. Azərbaycan.